Əgər bir nəfər desə ki, mənim 50 yaşım var, mən 50 yaşıma çatmışam və bununla 50 yaşda olduğunu izah etmək istəsə, bu izah vəsf olmanı əlaqələndirmə halıdır. Ondan 50 yaşın nə olduğunu soruşsaq, yəni yerin 50 dəfə günəşin ətrafına dövr etməsidir. Yaxşı, sən ki böyüməmişsən, o hərəkət edib. Əgər sən 50 addım atmışsansa, 50 mövzu anlamışsansa, 50 inkişaf mərhələsi keçmişsənsə, o zaman 50 yaşlı adam olursan. Yoxsa ki, sən elə həmin 50 yaşlı uşaqsan. Yer günəşin ətrafına bu qədər dövr edib. Nəinki sən yer üzərində bu qədər yaşamısan. Biz dəyişməyimizi, böyüməyimizi, inkişaf etməyimizi öz hərəkətlərimizlə hesablamalıyıq. Nəinki vəsf olunana aid xüsusiyyəti özümüzə aid edək. Yəni deməyək ki, yer günəşin ətrafına bu qədər dövr etdiyi üçün mənim də yaşım artıb. İnsanın yaşı onun əqidəsinə, əxlaqına və əməlinə bərabərdir. Əgər insan elm və əməldə dəyişikliyə nail olubsa, deməli böyüyür. Əks təqdirdə bir neçə il öncəki həmin uşaq kimidir.